Alimlər səsdən istifadə edərək kök hüceyrələrini sümük hüceyrələrinə çevirib. Small jurnalında dərc edilən məqalədə qeyd edilir ki, kök hüceyrələr istənilən başqa hüceyrə növünə çevrilə bilir. Onların tibb üçün çox böyük potensialı var, çünki gələcəkdə insan bədəninin hissələrinin bərpasına imkan verəcək. Yeni tədqiqatın müəllifləri innovativ metodu sınaqdan keçiriblər. Yüksək tezlikli səs dalğalarından istifadə edərək onlar cəmi 5 gün ərzində kök hüceyrələrini sümük hüceyrələrinə çevirə bilib. Bu üsul ağır xəstəlik nəticəsində zədələnmiş sümük toxumasının bərpasında təsirli olacaq. Avstraliyadakı Kral Melbourne Texnologiya İnstitutunun elmi işçisi Amy Gelmi, səs dalğalarının kök hüceyrələrinin sümük hüceyrələrinə çevrilməyə başlaması üçün tələb olunan müalicə müddətini bir neçə gün qısaldacağını deyib. Yeni üsul həmçinin sümük toxumasını stimullaşdıran xüsusi dərmanlar tələb etmir. Onları kök hüceyrələrə tətbiq etmək çox asandır. Təcrübə zamanı kök hüceyrələr silikon yağını yerləşdirilib və 10 MHz-dən yuxarı tezlikli səs dalğalarına məruz qalıb. Alim müxtəlif növ hüceyrələrdən, o cümlədən yağ toxumasından alınan hüceyrələrdən istifadə olunduğunu qeyd edib. Xatırladaq ki, 16 aprel Ümumdünya Səs günüdür. İnsanların sağlamlığı üçün səsdən sadəcə dalğalar formasında deyil, eyni zamanda art terapiya formasında da istifadə olunur. Səsli art terapiyalar dünyanın bir çox yerində psixoloji xəstəliklərin müalicəsi üçün istifadə edilir.